Özünüz də yəni şahid oldunuz. Məhkəmə qismən apellyasiya qismən məhkəmə istintaqı ilə aparılırdı. Bəzi şahidlər dindirildi. Yəni İlqar Məmmədov, Tofiq Yaqublu yenidən ifadələr verdilər. Bəzi sübutlar araşdırıldı. Özünüz gördünüz orada kamera görüntüləri araşdırıldı və hər şey aydındır. Məhkəmə qərarın elan olunmasına görə təxirə saldı. Ümid eləyirik ki, çox uzanmaz. Ola bilər birinci gün, ikinci gün qərar elan olunur. Məhkəmədə də, apellyasiya baxışında da İlqar Məmmədovun və Tofiq Yaqublunun onlara istinad edilən cinayətə hər hansı bir aidiyyatının və ümumiyyətlə cinayət hadisəsinin olmaması bir daha tam təsdiq olundu. Gözləntiniz nədir məhkəmədə? Gözləntimiz hər halda müsbətdir. Ümid eləyirik ki, bəraət verilməsə də azad olunar.